Salam dostlar. Sizi Amerikada oxuyan Azərbaycanlı tələbələrlə tanış etməyə davam edirik. Bugünkü qonağımız Nuranədir. Qış tətilini New Yorkda keçirən Nuranə Washington Universitetində sosial iş üzrə təhsil alır. Sosial iş hal-hazırda Azərbaycanda yeni bir ixtisasdır. Hətta de deyərdim ki, dünyada da o qədər belə deyək, populyar bir ixtisas deyil. Loru dilində desək, sosial iş insanları cəmiyyətə qazandırmağa xidmət edən bir ixtisasdır. Yəni, sosial iş öz-özlüyündə çox böyük bir ixtisasdır, böyük bir sahədir. Onun içində yəni, müxtəlif növ bizim universitet dilində desək konsentrasiyalar var. Məsəl üçün, mən hal-hazırda universitetdə sağlamlıq concentration, yəni konsentrasiyasını fokuslanmışam. Təbii ki, sağlamlıq da öz-özlüyündə çox böyük bir sahədir. Mən əsasən direct service, yəni birbaşa xidmət dediyimiz hissəyə fokuslanmışam. Yəni, klientlərlə işləməyi hədəfləyirəm gələcək kariyeram üçün və daha çox döş xərçəngindən əziyyət çəkən qadınlarla işləməyi istəyirəm. Nuranədən Washington Universiteti haqda məlumat aldıq. St. Louis şəhərindəki Washington Universiteti sosial iş üzrə ən öndə gedən universitetlərdən biridir. Ona görə də məhz seçimim bu universitetdən yana olmuşdu. Universitetin verdiyi təhsil, universitetin verdiyi resurslar məni çox qəni edir hal-hazırda. Çünki Azərbaycanda görmədiyim təhsil keyfiyyətini ala bilirəm, belə deyək. Məsəl üçün, universitet resurslar sarıdan çox zəngindir. İstər kitabxanası olsun, istər hər hansı texnoloji avadanlıqları olsun. Yəni, təbii ki, Azərbaycanda bu keyfiyyətdə təhsil verən bir universitet yoxdur, təbii ki. Ona görə də özümü çox şans hesab edirəm ki, mən çox asanlıqla bir tələbə olaraq bu resurslardan kifayət qədər faydalanıla bilirəm. İstər bu mənim təhsilim üçün olsun, istər təhsildən kənar hər hansı bir hobim üçün olsun, məsəl üçün. O, Amerikada oxumaq üçün təqaüd qazanır və biz ondan təqaüd alma prosesi haqda daha ətraflı məlumat almağa çalışdıq. Təqaüd prosesi təxminən bir il çəkir və müəyyən mərhələlərdən ibarətdir və əksər təqaüd proqramları eyni mərhələlərdən ibarətdir, eyni proses davam edir. Yəni, sən onlayn ərizə göndərirsən, orada bir neçə mövzuda essay dediyimiz yazıları yazırsan, seçirsən artıq müsahibə müddətdə olur, müsahibədən sonra isə artıq universitetlərə yerləşmə və s. bu cür davam edir. Bu təqaüdü üçüncü dəfədən əldə eləmişəm. Düz üç dəfə, üç il ard-arda bu təqaüdə müraciət eləmişəm və hər il müraciətimdə özümü daha çox inkişaf elətdirdim ki, düşünürəm ona görə artıq üçüncü dəfədən bu təqaüdə əldə edə bildim. Birinci dəfədən alınmasa ruhdan düşmək olmaz. Mən özüm təbii olaraq yəni ruhdan düşdüm və amma tez toparlanıb yenidən müraciət elədim, yəni ümidimi itirmədim. Məsəl üçün, birinci il müraciət etdiniz, əgər və növbəti ili müraciət etmək istəyirsinizsə, o bir ili özünüzə təcrübə ili kimi götürün və hansı sahəyə ki müraciət etmək istəyirsiniz, həmin sahədə, hansı ölkədəsizsə, həmin sahə üçün özünü təcrübə əldə edin, yəni praktiki daha çox təcrübə əldə edin. Mən üçüncü dəfə təqaüdü qazananda bu cür planlamışdım özümə və həmin sahədə mənim sosial işdə Azərbaycanda hansı qeyri-hökumət təşkilatları varsa hər birinə mail yazırdım və özümü təqdim edib deyirdim ki, mən praktika əldə etmək istəyirəm bu sahədə, çünki gələcəkki kariyerimi sosial iş üzərində qurmaq istəyirəm və onlardan xahiş edirdim ki, mənə təcrübə üçün müəyyən şartlar yaratsınlar və çox təşəkkür edirəm onlara ki, onlar bu təcrübəni mənə yaratdılar, çünki mən müsahibəyə keçərkən müsahibədə özümü daha çox göstərə bildim onlara yaxşı tərəfdən və daha özümdən razı idim, çünki bilirdim ki, artıq əvvəlki illərdə olan boşluqlarım yoxdur, çünki o boşluqları bir ərzində müəyyən qədər də olsa doldura bilmişəm. Son olaraq əlavə etmək istəyirəm ki, yəni insanın həyatında ən vacib şeylərdən biri təhsildir. Bu sadəcə insan özü üçün yox, həm də onun yaşadığı cəmiyyət, həmin ölkəsi və ölkədəki vətəndaşlar üçün müəyyən qatqı ola bilər. Məncə, hər bir insan təhsilini prioritet olaraq görməlidir və
nə qədər çalışa bilirlərsə, o qədər çalışsınlar ki, ən yaxşı yerlərdə təhsil ola bilsinlər və müəyyən biliklərə, təcrübələrə əldə edə bilsinlər ki, gələcəkdə həmin sahənin qabaqcıl liderləri ola bilsinlər.